Sponsor Herbaflora şirketi. Mən çox qorxdum, mən maşında öləcəyəm. İmanlı olduğum üçün Allahdan. Mən biləm ki, mən maşında ölməyəcəm. Nədən? Mən ölmək üçün yaşamıram. Mən yaşamaq üçün yaşayıram. Ümumiyyətlə, avtohuligan sözündən heç xoşum gəlmir. Çünki haradasa bir tək girişim görəm özümə qarşı. Çünki avtohuligan, elə huligan sözündən bəllidir də. Biz hansı bir maşınla bir hərəkət manövr eləyəndə, yeniləyəndə bizə deyirlər ki, sən avtosan. Dedim, yox, mən sənətkaram. Mən istedadam. Dedilər, yox, sən avtosan. Mən ləqəbimi gördüm ki, avtos deyirlər. Avtos söz olmamaq üçün mən dedim, mən avtos şimşəyəm. Hər kəs salamlayıram. Videoya keçməmişdən öncə sizə dəyərli bir məsləhətim var. Əgər sizin böyrəyinizdə problem varsa, əgər sizin yaddaş zəifliyiniz varsa, dəri xəstəlikləriniz varsa, baş ağrılarınız varsa, mədənizdə problem varsa, iştahınız yoxdursa, sizin üçün Herbaflora şirkətinin istehsal etdiyi Nat Udi hindi kapsulunu məsləhət görərdim. Nat Udi hindi kapsulu bir dərman deyil. Siz bunu şəhər və rayonlarımızın bütün apteklərindən əldə edə bilərsiniz. Nat Udi hindi kapsulu 1001 dərdin dərmanıdır. Adım Fərhaddır. Özüm Bakının ən yüksək məhəlləsində doğulmuşam. Yəni mən Oktyabrski desəm, köhnələr başa düşər Oktyabrski. İndiki Yasamal rayonu. Bakının ən yüksək məhəlləsində, həmişə bunu sual verəndə cavablandırırdım. Ən yüksək kəndindənəm. Öşməlli kəndindən. Bakı kəndlərindən, yaxın kəndlərdəndir. Niyə şimşək? Qaranlıqda şimşək çaxanda o yer işıqlıq olur. Şimşək işıqı deyənən kimi o yerdə zülmət düşər, qaranlıq düşər. Yəni o bir an görsənir, yox olur. Yəni mən də o xəsiyyətliyəm. Bir an bir şey çıxardaram aşkara, göstərərəm, bir anda yox olaram. İndiki gənclər kimi yer, iştini çıxartma, ağını çıxartma. Həddi aşanları Allah sevməz. Yəni mənim cavanlara tövsiyəm odur ki, nə edirsən sən, hədd var. Həddi keçmə. Bizim müəllimlərimiz olub maşın sürməkdə. Rəhmətli əmim, mirmiyosum əmim. Mən sükan arxasında oturmuşam, əmim yanımda gedir yolda. Mən qazda xoşluğum gəlir, qazı basmaq, maşın geçsin. Mən bunu öyrənmişəm, rul tutmağı öyrənmişəm. Qazı basıb gedirəm, görürəm tərpədir məni. Deyirəm, nə demək, deyir, neynirsən? Deyirəm ki, sürürəm də, deyir, niyə bir əlli sürürsən? İki əlli tutur oradan. Altıma daş, maşının təkərinin altında daş qalar, qaçar, alar əlindən rolu. Bu bir dərs. Qaz verirəm, gedirəm. Burada ki, neynirsən? Deyirəm ki, neynirəm? Deyir, bax, qabağda deyir, qırmızıdır. Hara gedirsən? Tormuz verməyə. Sən gedirsən, orada əyiləcək basır senin bizim sözlərin. Yəni, tormuz basır, orada dayanacaqsan. Niyə ora çatmamışdan qabaq? Elə bir raşot gətirmirsən ki, sən çatanda yaşıl olsun. Yarışlarınız olub, kimdən sürüb? Oy, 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 olub, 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 olub. Hansı avtoşlarla deyək də sürmüşsünüz? Yenə də sən avtobusa gətirsən məni həmişə. Belə deyək də, yəni sürənləri çoxu. Hə, bəli. Yəni ki, mənim sürdüyüm Pakreni yaşıma görə 91-də olan uşaqlardır. 91-də olan uşaqlardır. Famil var idi, Elçin var idi, bayaq dediyim kimi Qasım, Elçin qardaşlar. Pərviz gili var idi, bizdə 202 Pərviz. Müsibət o da sürənə olanlardan idi, Pərviz. Qardaşım Rövşən Təlisoy idi, mən onunla ayaqlaşa bilməzdim. Yəni mən özümü elmli sürən tanıyıram. Oputlu sürücü tanıyıram, yəni ki, mən belə deyir ki, mən Lüboy Sapravajdini də və yaxud Lüboy məsəl üçün belə deyir, təcili tibbi yardımı belə sürsəm, mənim təcrübəm daha böyükdir. Adı o təhlükəli sürənlərlə, mən maşını sürəndə elə bilirdim ki, ay Allah, bircə mən pərt olmayayım. Bircə mənim bu adım atdan düşməsin, mənim o bacarığım, məni kimsə desə ki, birdən ki, sən sürmədin, sən sürə bilmirsən, mən bilərdim, mənim üçün ən ayıb bir şeydir bu. I can't help myself.
avtomatda mən bugün bilmirəm. Mən bugün bilmirəm ki, avtomatda, məsələn, tormozlar sıradan çıxsa, biz neyə bilərik? Ruçnoyu, mən ruçnoyla o sırada saxlaya bilmərəm. Mən neyə bilməliyəm bunun üçün? Mən bugünkü gün o elmdən anlayışım yoxdur. Ona görə mən avtomatda bel bağlaya bilmirəm. Yəni, mən mexanikadan ayrılmıram. Bax, mənim maşınım çirk olmazdı. Biz xoşlayırdıq periodok qaldırmaq. Periodok qaldırmağı da mən əmim oğlu, Mirzə əmim oğlu var, birbim oğlu Rizvan var, bək sürən olanlardır. Qardaş, mən Nail qardaş, sənə bir dəyə söz deyim. Biz də beləlikdə sürən görmüşük. Yəni, bizim dediyimiz Smir Tofiqlə, Taytuş olan əmim oğlu, birbim oğlu. Mən əmim oğlunu qayda əmim yazıq, gelib yorulmuşdu onun adını çıxartmağa, şəklini çıxartmağa orada, axtarışdadır, axtarışdadır. Yəni bunların sürüşünə biz heyran olurduq, uşaq idi. O qədər ləzzətlə, o qədər gözəlliklə baxırdıq ki, məsələn bir dənə 07 yığırdı, Vişnov tün 07 bibim oğlu. 07 baxanda, Allah Allah, bunun salonu bardovuş, qapılar bardovuş, şey, indi bizim vaxtımızın dövründə belə şey olmayan bir şey yaratmaq insanda, belə deyək, həm gözəlliyi yaradır, sevgi yaradır. Çünki görməmişdik belə şeyləri yaradırdılar. Onlara baxıb, istəyirik biz daha da gözəlini eləyik. Həvəs yaradırdı da sizdə? Hə, gəldi çatdı bizim dövrümüzə, belə deyik. Qula sürüblər, biz necə sürək? Toylarda. Bizim məşqimiz toylardan başlayırdı. Elə bir toy yox idi ki, biz dövülməyik. Yəni, elə bir toy yox idi ki, bizim gəlin maşınları heç vaxt 100 getməzdi. Heç vaxt 100 getməzdi. 5, 10, 15. Gəlin maşını həsrət idi ki, 5-10 tərpənsin, kimsə onun yanına arxasına girməli idi. Kimsə onun arxasına girməli idi. Belə vurmaq bizdə o deyildi. Vurub atım onun qurağı, vurmaq. Biz heç kimin xətinə deyilmək istəmirdik, cızılmaq istəmirdik. Sadəcə olaraq, kim burnunu biraz tez qabağa atdı, ona görə mexanikasında. Mexanika avradı, yerlətmədim, burnunu qaldırıb, biraz dirəmədim buna ya. Ya o qorxub çəkilib biraz verir ki, amma vurma ya. Mənim xətinə deyilmə, mənim maşınım bez kraskadır. Mənim maşınıma deyilmə. Vurmaq nədir? Maşının kraskası. Detalı belə vuranda zavaskoy deyil maşının. İşte bu dəbdi idi. Zavaskoy maşının dəbdi idi. Vurmaq yox. Yəni indi gəlin maşının dalına girmək üçün özə az surətdə bunu sürən oğlanlar indi bir gün məsələn o manevrları eləmək üçün var, hep bəkim kadrlar çoxlarında var, göstərmək də olaraq. Yəni jüqlidə də belə bir şey var idi. Burnunu qaldırmaq üçün biraz qaldırıb dikəlin ki, yəni, o görsün sənin burnun girdi. O girə bilməsin, o qaçırsın. Yaxşı, yol verdim, o girdi. İndi mən belə moment axtarırım ki, yanında gedirib, yanlamışıq. Düz var, yanına yanlamışıq. Axtarıb, bağlaca o geciksin skorusda, mən tez girim ora. Barışa, yəni burada o qədər həvəskar, sənətkar olmaq lazım idi ki, ürəkli olmaq lazım idi ki, həm maşınlı cızmayasan, yəni biz toyda qanqıraşılı və yaxud yenə deyəm ki, mən bibim oğlum maşını cızmaq istəmirəm. O da istəmir mənim xətrimə deyilsin. Deməli, elə bir şey eləməliyik ki, yəni burada böyükçi getmirdi o momentdə, sürməyə daha üstünlüyü verilir də. Ona qədər biz gedirdik, yenə eləm, bir rəhmətli axsaqqallarımız gəlin maşını saxlatırdılar, düşürdülər. Hər yer bir dəyişikliklə vurdu, onda da böyükçi hörməti başqa idi axa. Onun ixtiyarımız nədir? Bir kəlmə qayıdaq. Düşdü hər yer bir dənə. Hər yer bir dənə. Çəkdi, axırı dəfə olsun, tərpəndi. Tərpənən kimi yenidə bazar daldı. Aləmdir. Aqsaqqallar o vaxt otururlar gəlin maşınlarında, qabağda gedirdilər ki, yəni bu aqsaqqal qabağda mütləq getməli idi. Mən bir qardaşım var, Rövşən adında qardaşım var. Onu bütün Bakı şəhərində bu axırıncı sürənlər də tanıyır. Biz 636-lar ləqəbində gedirdik, 636-lar. Prospektə 600, ax, qırmızı, qara, bizdə maşınlar dəlidir 06-lar. Vazdan, vazdan. Yəni bizim maşın vazdan, biz vaz görmüşük də. İndiki gənclər vaz görmüyor, vazın ləzzətini bilmir. Vazın iyisi də bilmir. Vazın iyisi yox, vazın servisinin içində girmək biz üçün ən böyük xoşbəxtçilik idi. Vaza girmək. Vazda servisdə, maşınlara baxmaq. İndi bu deyil, bax orada servislər yox. İndi nə qədər üstün servis, qapı servis, model başqa, fərqli başqa. Ancaq orada vaza girib mənim maşınım Podgorica qalxdı. Podgorica görməyən adamlarıq. Biz elə hər tin başı Podgorica yox idi. Belə şeylər yox idi. Onda Podgorica, mənim maşınım Podgorica qalxdı. Və yaxud mənim maşınım Yamadadır. Bu fərqləri belə yaşamaq ləzzət edirdi. Maşının altını görməyi Podgorica. Me on top, I never fall. I speak my truth and turn it to law. Do it for the drive, you know it's really my passion. Bizdən daha üstün gənclərdir. Bizdən daha elmli gənclərdir. Çünki mən bugün bir bilirəmsə,
Menden evvelki bir bilirdi, ben onu üsteliyorum. Genç, her şeyi bilen kimdir sosyallar? Biri bilen ben değilim. Bilen doğulanlardı. Doğulanlar ise hele de doğulur. Yani ben bugün bildim bunu. Ben telefon görmemiştim. İlk defa telefon gördüm. Sen onu benden üstün gördü. O da onundan üstün gördü. Yani üstünlüğü devamiyetli gelir. Hayat devam edir. İnsan yaşayır. İnsan yaradır. Yani bunu sundu. Yani benim de yaratılışımda, ben de periodokları görende, yani kaydıram 91. ile Xalq Təsərrüfatı İnstitutunun qabağında Narkoz Xalq Təsərrüfatı İnstitutu idi. Deviyyat mikroyonunda Elmar adında, Emin Elmar adında heç mənim ondan belə münasibətim orada olub. Ondan sonra nə görüşüm olub, nə bir şey görmüşəm. Amma o mənim tariximdə bir sürən oğlan kimi, bir gözəl maşını olan oğlan kimi mənim tariximdə qalıb. Səhv eləməmsə onda 02-02 idi. Onun 16 Narkozun qabağına gələndə demək olar ki 5000 maşının qiymətidir, 5000 şerif diskinin qiymətidir. 5000. Hələ onda şerif diski heç kim görmüyor. Bağa deyim ki, sən dolar, 10 dolar şerif diski görməmsən. Həmin o Elman o şerif diskini qoyanda dəli soy idi. O 5 mərtəbə dediyimiz indi yer var 5 mərtəbəni. O 5 mərtəbədən xəbər verirdi ki, bizim vaxtımızda özə deyim, xəbər edeyim ki, biz mobil telefonla yaşayan uşaqlar olmamışıq. Bizdə mobil telefon yox. Biz o oğlanlar ki, oturub yanında o tir-tir əsib, sonra gəlib maşından düşüb, biz yarım saat hələ özlərinə gəliblər ki, Elman neynirdi? Məsələn, ya Fərhad, ya Elçin var Sovetskidə, Elçin, Qasım qardaşlar, o əfsanə tərəfdə yaşayan uşaqlar, dostlarımız idi belə deyir. Elçin, Qasım, yaşlı nolatları vardı. Onlar ninirdi. Bunlar düşüb maşından sonra bir yarım saat üzərinə gələ bilmirdilər. 5 mərtəbədən neyi var, işləyə-işləyə, indiki deyən ki, şəhər-şəhərdə metod. Oran laboratın gəlib qalxıb, bizim yanımızda, biz narkozun qabanında yanmışıq belə, getdilər. Özə belə getdilər deyim. Əsas ləzzəti bu deyildi ya. Yəni, getdilər, sürdü, getdi, bu söz demək olmaz. Bunun sözün kəlməsi ləzzət olmuyor ki, o belə getirdi. Puşu, belə. İndi dedim, bu sözlər bizdən xoş gəlir. Bir də onu gördük ki, işləyir. Sağ-sol işləyir maşınlarla. Yəni, bu işləyir sözlər də oradan yarandırdı. Çünki onun üçün buna, yenə deyim ki, raşşot, buna surət, buna qaz stiplerini yaşamasın, qaz torun stiplerini yaşamasın, başa düşə bilməlisən bu revokları, hərəkətləri, yəni bizim torumuzdan yox, skorusla 4, 3, 2, 1, bunlar işləməsin. Bunun ləzzətini duymaq, yaşamaq tamam başqa aləm bir şeydir. Və gedirik yeniliyə. İnkişaf edirik, diskləri alırıq, palavinkalar alırıq, modellər değişir. 06, 07, aha, 08, Emin adında, Emin idi, səhv eləmirəm. Şahlan gənclər yadıma çıxıb, metalik 08. Başladıq, keçdik 09-a, 99-a Fəxrəddin oğlu var idi. 99-a ayağın altında olanda 99-a mələm-mələm baxmaq həsrət aparırdıq. Həsrət. Biz 99-u ilk görəndə ona həsrət aparırdıq. 99 maşına. Yəni sonra da modellər xırda-xırda artıq da. Mən yenə deyəm, ha, Nail qardaş, biz hələ Mercedes görməmişik, ha. Hələ Luka gəlib çatmamışıq. Çelindan altında bir də ləqəbli oğlan var idi ki, Sarı Səfər Məvzan 07, qoşa lüks zətmişdi, qoşa lüks. İdi mən danışaram, sabah bunu görənlərin, tarixlər yadına salanların nostalji istahı yadlarına düşür də. Qoşa lüks düzəldi bədən içində, iki tərəfli lüks. Sovet maşınına lüks vurmaq yenilikdi biz üçün. Yeşka gələndə biz bunu bir dənə lükunu açıb belə bayra baxanda dedik, oy da, maşına bax, lüku var. Maşına bax, lükundan baxır məsələn. Mənim sağım, solum demək olar ki, insanların əksəriyyəti maşının dəlisi idi maşını bəzəməkdə. Maşında yenilik yaratmaqda. Maşın 06-07 buferində. Nə biləm, 06-31 buferində. Oysa bu deyərəm, sənə adi görsənər. Amma yenə deyirəm, bu nostalji insanlar hamısı bunu yaşayıb deyə. O anları, yəni necə yaşama, necə gözəl yaraşıq verirdi maşına. Bu bir aləm idi. Biz saatlarla maşını gördük. Amma oyka yox idi qardaşım, biz Naporla olan parklarda olan böyük şlanglarla gedirdik ki, biz saatlarla o motorun kırlarının altında girib, o küncündə çürüməsin maşında qum qalmasın, bizim əlləmiz kesin-kesin olurdu bu kırların içində girməkdən. Biz maşınımızı yuyub, mənim şahid, məsələn, əskərlikdə olduğum, məsələn, afisərlər, komandirlər şahidlər ki, məsələn, mənə hərbisi girən, mənim maşınımı 4 dənə kubikin üstündə görürdü. Komandir çıxıb, çağırır ki, Fərhadı çağırır, navı vızıb, navı yes. Yəni, çıxardım Fərhadı, getməliyik upravliniyə.
Aa, gel komandir, komandir. Ferhat'ın başının dört tekerin üstünde yanı burada. Aa, niye yiyin o dört tekerin üstünde? Diyorum komandir, bilmirsen, benim maşınım parıldamasa, ben maşını süre bilmərəm. Benim avtoşluq dövrümde, bu son avtoşluq bu sözleri yeriyəndə, dediler ki, ben uşaqları yoldan çıxardıram. Bak, bu mənə təsir elədi. Aslında görsün, ben ne göstereceğim? Ben yeniliği göstereceğim. Ben hiç kimi yoldan çıxartmıram. Ben gelip ona deyim, gel bunu elə, gel avara ol, gel bandit ol. Bakıram ki, ben bizi dinə gedirəm. Yani ben yine de ifademe göre özür istedim. Biz indi her şahinle bir yerde dinə, imana gələn, biz yasamal uşaqlarıyıq, lohtu, belində pısaq gezdirən uşaqlar, sözü, bak, balaca boyu var. Yekek işler, öyle bir söz deyirdi ki, ay Allah, ona ne söz batırmaq? Hatta beni böyle bilirler, ben eskildi, ben boyum da balacadı. Deyirler ki, o dil sende olmasaydı, vay vay. Yani bütün rayon uşaqları, güclü uşaqlar, canlı uşaqlar bir tane söhbətlə bacara bilmirdiler. Deyirler ki, sənə bir sözlə biz təslim oluruz. İndi həmin o uşaqları ki, biz dinə getirmişik, namaz yer açmışıq, din açmışıq və o uşaqlar bugün mən yoldan çıxardıram. Bu mənə yaraşar, bu görüb düz gəlmir. Mənim imanım bana imkan vermir. Yox, mən yoldan uşaq çıxardan deyiləm. Mən cavanları azdırmaq olmaz. Yəni onlara doğru yolu göstərməyə mənə əmr verilib. Onları azdırmaq yox. Onları azdırmaqdan, onları başdan sənə qayıdıram əvvələ. Biz onları xəbərdar edirik, onları qorxuduruq və müjdəliyirik. Mən özümdə müjdə görürəm. Baxan, mən fəxr edirəm. Bütün həyat dövrümlə fəxr edirəm. Ləzzət edir. Operativli şoför olmuşam, bütün hərbi sənin daha çox şeyle aça bilmirəm, demək istəmirəm daha doğrusu. Çünki məni görənlər tanıyır, mənim simam onlar üçün yetərlidir. Mənim simam spesinat üçün yetərlidir. Çünki mənim üstümdə necə böyük bir adamların bu mənim olacaq, yox o mənim olacaq, bu tema belə gedib. Sülməyim üstümdə və o mənimlə işləsin, mənim üçün olsun, belə bir şey olub. Dərsin olan məsələ üçün ola bilər ki, biridir ki, mən onu tanımıram. Düz deyil. O məni necə tanısın? Benim bir şey biridir ki, salam, necəsən, sənin adın nədir, mənim adım nədir? Və yaxud sən sürürsən, mən sürürsən. Yox, bu deyildi. O deyalım orada. Mən onun qabağından gəlirdim. Yenə bir yazı gibi. Bu şey bu. Keçdim. Ha, bu adam deyana bilər yerində. O yığışan deyana bilər, mən kimim ki keçdim onun qabağından belə. Heç mən ona demirəm, heç salam, gəl, sür, belə yox. Geyirlənir, gəlir dalınca. Gəl, qardaş, gəl. Mən belə gedəcəm, tərsinə. Gəl sən də tərsinə dalınca. Orada demək lazım deyil ki, məsələn. O mənim adımı tanıdı, mənim sürəyə. Heç bəlkə də mənim sürətimi görmürdülər. Bəlkə üçün mənim sürətimi görmürdülər. Hansı maşınla məsələn? Hə, məsələn, deyək ki, məndə 636-dırsa, o mənə görmür ki, mən kiməm. Ona hansısa deyəcək ki, bu filan kəsi sürəm. Mən Bakılıyam. Bakı şəhərinin yolları mənim gözümün qabağında tarixdir. Bizim ən axırıncı astronom komisyonu metro neftçiləri idi. Neftçilər nə əhmətli var idi, nə xalqlar var idi, nə əzaslanan var idi. Bu yollar yox idi. Nə Babəş var idi, Babəş yolu yox idi. Azadlıq prospekti ən uzun prospekti. Bakı şəhərində, Bakının yollarında ən uzun prospekti. 45 kişinin keçməsi var. 18 svetoforu var. Pasul Kirovdan, Azadlıq metrosunun tinindən. Başlasın o svetofordan, Süleyman Saniye Axundov küçəsidir. O küçədən başlasın, başlayıram. Yaşılda tərpənirəm. Sürət həddini aşmadan, heç bir manevr qayda qanun pozmadan, düz Hilton otelinə qədər yaşıldan keçirəm. Yol boş olsun, onda. Əslində tıxacdan danışmırıq, hə, sırf tıxacdan danışmırıq, amma Allah boşluğundan da danışmıram, çünki o yolun əksər hissəsi enlidir. Enlidir, rahat getmək olur. Də mən demirəm də o 28-in sıx vaxtında gevdiyamadan danışmıram. Yəni, mənim burada fikir çatdırmam üçün elədir, mən görünənə yaşayıram. Yəni, indi ona qədər gənclərə deyirəm ki, indi bu şərait yoxdur daha. Yoxdur, səkidir hər yer. Ara kesmələrə bağlayıblar. Yol yoxdur, qabaqçı kimi bu şərait yoxdur sizə. Yəni, bundan vaz keç. Yəni, sən mənim elə edilərimi təkrarla sövün, sən kopyalayacaqsən, sən oxşamış. Yəni, sən bugün gəl təkər qaldır, gedin bütün gün paylayın, YouTube-a hər şeyi bağlayın, təkər qaldırma. Keçdik, lər qardaş. Dəbdən düşdü bu. Niyə üçün mən gələn gətirilər təkər qaldırırdım, indi bu deyil. Yəni, indi, bugün, sənin avtomatla elə deyən hadisələr bu deyil. Təkər qaldırmaq, belə deyim də, oxşar şeyi sənə göstərəm də, biz görmüşük də bu şeyləri də. Sən deyilə, səndən də görək, lap yaxşı. Amma yeniliyi göstərsən, mən sənə fəxr edəcəm. Mən səni sevəcəyəm ki, maşallah, nə gözəl bizim gənclərimiz var ki, bu yenilikləri yaradırlar. Elmini göstər, yarat. Yaratmaq üçün də, yenədən bax, sürmək. Gəl belə bir yarış eləyək.
Sürmək istəyirsən, yaxşı oğlansan, gəl sürək. Bu gün də hazıram sürməyə. Yığışaq, Azərbaycanın mələm-mələm deyən oğlanlar gəlsinlər, yığışaq, sürək. Görəyib doğrudan biz ağıllı sürücüyük, yoxsa elə gici, başımız çatmır, ruhu xəstəyik, çıxmışıq yola, ağzımıza gələn gedirik. Azərbaycan sözündə 10 hərif var. Azərbaycan 10 hərfi yığışdıraq, buqva-buqva gətirək. Bakı şəhərinin 10 dənə rayonu var, məsələn. Yəsamal rayonu, Nəsimi rayonu, Suraxanı rayonu, Nizami rayonu, Xətai rayonu. Hər bir hərfi aparaq qoyaq bir rayona, kilometraj qoyaq. 100 kilometrdən artıq sürə bilməzsən. 10 litrdən artıq benzin işlədə bilməzsən. Bak, boş baka gəlirik, 10 litr benzini dökürük, 10 litr benzini hərəkət edirik. 10 litrlə bu işləri çatdırmalısan, 100 kilometrlə bu işləri çatdırmalısan, sürət bak, kamera qoyuruq maşının içində də, çölündə də. Həddi sürət həddini açsın, cəlməliyirəm səni. Bu hərflər yığaq, bu kilometrajla, bu litrlə və göstərək ki, bizim hansımızın raşiyotu daha gözəldir, hansımız küçələri daha bilirik, hansı küçədə sıxlıq olur, bu sıxlıq yoldan getməyirlərsə alternativ deyirlər, bəzən kömək edici yollardan istifadə edəyik və yaxud məhlə yollarından istifadə edəyik, özümüzü belə yoxlayaq da, bu sürmək olar. Sürən oğlanları alqışlayıram, xuliqanı alqışlamıram, xuliqana qadağan edirəm. Nədir sənin aqibətin, nədir sənin axırın? Ata-analarımıza ağ olmayın, uf belə deməyin, Quran ayəsində bir dəfə gəlir. Ata-anaya uf belə deməyin. O qədər pullu valideynlər vardır ki, balaları bir maşınla itib, ona görə xəbərdarlığım odur ki, bu səni gözləyir. Mümkün deyil ki, sən deyəsən ki, mən bunu eləyərəm, mənə heç nə olmayacaq, bu mümkün deyil. Mən buna qarant verirəm ki, bu mümkün deyil. Yəni, sənin elədiyin, əgər bu yolu keçsin, belə deyilə, necə ki Allah bizə xəbər edir. Əgər bu yolu seçsin, sənin ahirətin budur. Mümkün deyil ki, sən əyri yolu seçib cənnətdə oturasan. Bu mümkün deyil. Yəni sən, gör bir məsələ çəkim sənə, gözəl məsələlərdən biri odur. Bu həyat oyun əyləncədir. Bunu bizə yaradan deyib. Bu həyat oyun əyləncəsindir. Bir dənə də başqa cür bizə xəbər çatdırır. Bu həyatda oynayıb əylənmək üçün yaratmadıq. Axı, dedi axı, bizə oyun əyləncədir. İndi nə üçün deyir ki, oynayıb əylənmək üçün yaratmadıq? Məntiqə bax, hara gəlib çıxır. Deməli, futbol oyunu gəlib baxaq. Bir dənə məsələ bu oyun üçün futbola götürək. Futbol oyunudur. Futbol oynamaq üçün deyir, əylənmək üçün deyir, gözəl oyundur. Hər hansı bir futbolist topu əlinə gətirib qaça bilər. Nə deyərlər? Bir dəqiqə, bura gəl. Bu oyundur, əyləncədir. Amma sən istədiyin kimi oyun deyil. Oyun əyləncə üçün yaratmamışıq, sən topu getir, get at ora, sən getir topu getir, at dostuma əlindən. Bu oyunun qaydaları var. Əgər bu qaydalardan çıxmısansa, azmısan. Azğının aqibəti bəllidir. Doğru yollanın müjdəsi bəllidir. O müjdələnib. O müjdələnib ki, onun doğru yoldan xəbəri var. Çünki azğın kar, kör, laldır. Həmişə doğru yolda olmaq üçün oyunun qaydalarını bilmək lazımdır. Sponsor Herbaflora şirkəti. Nat Udi hindi kapsulu orqanizmin bakteriya və viruslara qarşı müqavimətini artırır. İştaha və həzmi yaxşılaşdırır. Orqanizmi tonuslandırır, allergik prosesləri ləngidir. Böyrək, sidik yolları və digər orqanlarda iltihabı azaldır. Nat Udi hindi, min bir dərdin dərmanı.